Qəbələdə bir nəfərin ölümü ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Qara Məryəm İsmayıllı Şəki magistralının Nohurquşlaq kəndindən keçən hissəsində qeydə alınıb. Saat 8:20 radələrində baş verən qəza zamanı Vəndam qəsəbə sakini 26 yaşlı Eynullazadə Sənan Qardaşağı oğlunun idarə etdiyi VAZ 21099 markalı avtomobillə 53 yaşlı Tütül kənd sakini Sadıqov Sərvan Sabir oğlunun idarə etdiyi Mercedes markalı avtomobil toqquşub. VAZ 21099-un sürücüsü 26 yaşlı Sənan Eynullazadə hadisə yerində dünyasını dəyişib. Mercedesin sürücüsü və sərnişini 40 yaşlı Əzimova Aygün Səfərqızı aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qəbələ Mərkəz Rayon Xəstəxanasına çatdırılıblar. Onların vəziyyəti orta ağır qiymətləndirilir. İlkin ehtimala görə hadisəyə səbəb yüksək sürət olub. Sevda Rəsulqızı, İlham Əhmədov, Qəbələ.